20 yanvar Ümumxalq Hüzn Günü ilə əlaqədar Prezident İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva Şəhidlər Xiyabanını ziyaret edib. Qanlı 20 yanvar faciəsinin 32-ci il dönümü ilə əlaqədar Prezident İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva Şəhidlər Xiyabanını ziyaret ediblər. Dövlət başçısı İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva ölkəmizin azadlığı uğrunda həlak olanların əziz xatirəsini ehtiramla yad ediblər. Prezident İlham Əliyev əbədi məşəl abidəsi önünə əkil qoyub. Daha sonra dövlət himni səsləndirilib.